Davam edirik. Mina Təmizləmə Agentliyi və Birləşmiş Millətlər Təşkilatının birgə təşkilatçılığı ilə bugün Ağdamın Konferans Mərkəzində mina təhlükəsi ilə mübarizə dayanıqlı inkişafa gedən yol mövzusunda 2-ci Beynəlxalq Humanitar Mina Təmizləmə Konferansı keçirilib. Konferans çərçivəsində qonaqlar Ağdamın müxtəlif ərazilərinə səfər ediblər. Azərbaycanın ev sahibliyi etdiyi konferansda 51 ölkəni təmsil edən 160-a yaxın rəsmi şəxslər, BMT baş ofisinin rəhbər heyəti, nüfuzlu beynəlxalq təşkilatların, mina təmizləmə sahəsində fəaliyyət göstərən qurumların, eləcə də Azərbaycanda akreditə olunmuş diplomatik korpus nümayəndələri iştirak edirdi. Tədbirin əsas məqsədi Azərbaycanın üzləşdiyi mina probleminin miqyası və törətdiyi fəsadları beynəlxalq ictimaiyyətin və mina təhlükəsi ilə mübarizədə maraqlı olan tərəflərin diqqətinə çatdırmaq idi. 2020-ci ilin noyabr ayından İtibarən Azərbaycan tərəfindən aparılan geniş mina təmizləmə əməliyyatları nəticəsində 81.386 hektar ərazi minalardan və partlayıcı qalıqlardan təmizlənib. Ümumilikdə 88.260 mina və digər partlayıcı qalıqlar, o cümlədən 28.259 piyada əleyhinə mina, 15.303 tank əleyhinə mina və 44.698 partlamamış hərbi sursat aşkar edilərək zərərsizləşdirilib. Konferansdan sonra qonaqlar müxtəlif sərgilərlə tanış oldular. Sərgidə müxtəlif silah-sursat, mina təmizləmə zamanı istifadə olunan kostyum və cihazlar, eyni zamanda bir qrup şəxsi minaya düşərək həyatlarını itirdikləri avtomobillər yer alırdı. Ərazilərin dronlar vasitəsilə tədqiqatını həyata keçirən su podratçı təşkilatın əməkdaşlarının minaya düşərək həyatlarını itirdiyi həmin nəqliyyat vasitəsini görürsüz. Onu da deyim ki, hadisə Tərtər rayonu Tapqaraqoyunlu kəndi istiqamətində 28 aprel tarixində baş verib. Daha sonra xarici qonaqlar mina partlayışları nəticəsində zərər çəkən şəxslərin həyata inteqrasiyasını izlədi. Bizim üçün də bu gün bu işğaldan azad olunmuş torpaqlarda əzalarımızı itirmiş ərazilərdə bu gün futbol oynamaq bizim üçün də çox fərəh vericidir. Bu komandanı tapdıqdan sonra həyata dönüş tərzimi düzəltmişəm. Nümayəndə heyəti Mina Təmizləmə Agentliyinin minaları zərərsizləşdirdiyi ərazilərə səfər ediblər. Onlara minaların hansı şəkildə zərərsizləşdirilməsi haqqında məlumatlar verilib və daha sonra isə minaların partlayış ilə zərərsizləşdirilməsi nümayiş olunub. Konferansın ikinci gününün sabah səhər 9:30-da Bakıda baş tutacağı nəzərdə tutulub. Zeynəb Nadirova, Şamı İsmayılov, ARB Xəbər, Ağdam.